Salam, mənim əziz izləyicilərim. Bugün şokoladla yazını necə yazdığımı göstərmək istəyirəm sizə. Bəzi tortların üstünü yazmaq çətin olur. Mən də belə üsuldan istifadə edirəm. Yazdığım yazının üzərinə atistat kağızı kəsib qoyuram. Hər iki tərəfdən skoçla yapışdırıram ki, tərpənməsin. Skoçu da əvvəlcədən kəsib hazır saxlamışdım. Bugün Napoleon tortunun üzərini yazmalıyam. Ona görə də Napoleon tortu da qırıntılarla olduğu üçün yazı yazmaq biraz çətin olur. Artıq atistat kağızlarını qoydum, yerləşdirdim və şokoladımı da əritmişəm. Bu çəhrayı şokoladdır. Həm çəhrayı şokolad adlanır, həm də rubin şokolad adlanır. Əritmişəm su vannasında və krem torbasına döktüm. Krem torbasının ucunu kəsib yazmağa başlayıram. Yazını tortun ölçüsünə görə yazmışam. Siz də istədiyiniz ölçüdə istədiyiniz yazını yaza bilərsiniz belə. Yazarkən qeyd edeyim ki, kanalımın irəli getməyi üçün sizin dəstəyinizə ehtiyacım var. Abunə olarkən bildirim düyməsini də basmağı unutmayın. Yazı qutarandan sonra skoçları açıram və yazını donmağını gözləyirəm. Şokoladlar artıq dondu. İndi tortun üzərinə onları yerləşdirəcəm. Artıq Napoleon tortun üzərinə yazıları da yerləşdirdim. Tortumuz hazırdır. Sağlıqla qalın, görüşənə dək.